Salam uşaqlar, bugün sizinlə biz onluq say sistemlərini çətəcəyik. Say sistemləri iki cür olur, mövqəli və mövqəsiz say sistemləri. Mövqəli say sistemləri bugün də istətdiyimiz onluq say sistemləri adlanır. Onluq say sistemində bazı rəqəmlər vardır, 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. Bunlar onluq say sisteminiz bazı rəqəmləri adlanır. Ümumiyyətlə, kompüterdə iki say sistem, ikili say sistemlərdə vardır. Bunlar 2, 0 və 1 rəqəmlərindən oluşan istifadə edilən say sistemləri adlanır. Mövqəsiz say sistemləri. Mövqəsiz say sistemləri Latın əlifbasında olan Roma rəqəmləri, yəni Rum rəqəmləri ilə yazılır. Bu rəqəm 1 deməkdir. Ev rəqəmi 5. X rəqəmi 10. L rəqəmi 50. C rəqəmi 100. D rəqəmi 500. Və M rəqəmi 1000 deməkdir. Bunlar Roma rəqəmləridir. Gəlin Roma rəqəmlərindən bir iki misal çəkəyin. Əgər rəqəmlər artan, azalan sıra ilə ard-arda gəlirsə, deməli bunlar toplanır. Yox, artan sıra ilə gedirsə, deməli bu çıxma əməli deyilir. Məsələn, gəlin bir misal çəkək. El, ikiz, ev. Bu Roma rəqəmləri ilə yazmışam. L rəqəmi 50 deməkdir. X rəqəmi 10 və ev rəqəmi 5 deməkdir. 50 üstə 10 və üstə 5 50 65 edir. Demək bu Roma rəqəmin bizə ifadə etdiyi rəqəm 65-dir. Gəlin indi çıxma əməlinə nəzər yetirək. Əgər kiçik rəqəm qabaqda və böyük ödəd onun arxasındadırsa, deməli bu rəqəm çıxma əməli sayılır. Məsələn, bu. Bu rəqəmdə ev 5 deməkdir və bir rəqəmi var. Bir qabaqda olduğu üçün və ev də onun arxasında olduğu üçün, ev 5 demək olduğu üçün 5-dən 1